Son illərdə Azərbaycan ordusunun döyüş qabiliyyəti daha da yüksəlib. Maddi texniki bazası möhkəmləndirilib, hərbçilərin sosial vəziyyətinin yaxşılaşdırılması istiqamətində mühüm addımlar atılıb. Azərbaycan ordusu regionun ən qüdrətli silahlı qüvvəsinə çevrilib və işğal altında olan torpaqlarımızı düşməndən azad etmək əzmindədir. Bu fikirlər Horadiz şəhərindəki Heydər Əliyev mərkəzində 26 iyun Silahlı Qüvvələr günü münasibəti ilə keçirilən tədbirdə səsləndirilib. Çıxış edənlər Azərbaycan Silahlı Qüvvələrinin yaranma tarixindən ümummilli lider Heydər Əliyevin milli ordumuzun formalaşmasında və gücləndirilməsində xidmətlərindən danışıblar. Ulu Öndərin ordu quruculuğu sahəsindəki siyasətinin bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyi vurğulanıb. Çıxışlarda işğal altındakı ərazilərimizin tezliklə düşməndən azad ediləcəyinə, əzəli torpaqlarımızdan didərgin düşən həmvətənlərimizin öz ata-baba yurtlarına qayıdacaqlarına və ölkəmizin ərazi bütövlüyünün bərpa olunacağına əminlik ifadə edilib.